Aklınız Xeyir kanalımızın dəyərli izləyiciləri, sizinlə mənim, yenidən sizin Sevinç müəllimə. Bugün mən sizə bəlkə də çoxunuzun çoxdan gözlədiyi, lakin kanalımızda görə bilmədiyi bir şad xəbəri vermək üçün gəlmişəm. Hazırda ekranda gördüyünüz vəsaitlər onu xəbər verir ki, bugündən etibarən biz ibtidai siniflərin mükəmməl ingiliscə bacarıqlarını inkişaf etdirmək üçün yeni dərslərə start verəcək. Hazırda ekranda gördüyünüz vəsaitlər və bunların bir neçə növündən ibarət olan vəsaitlər sayəsində övladınızla birlikdə onlayn şəkildə ingilis dilinin həm qrammatikasını, həm danışığını, həm də yazı bacarığını inkişaf etdirəcək. Vəsaitdə starter vəsaitindən başlayaraq 6 nömrəli kitaba qədər tamamladıqdan sonra dərslərimizi övladınız artıq sərbəst ingilis dilində danışa biləcək və qrammatikasını öyrənə biləcək. Bildiyimiz kimi, hazırda ibtidai siniflərdə, əsasən də 1-ci sinifdə ingilis dilinin tədrisi çox zəif şəkildə aparılır və övladının yaxşı ingiliscə bilməsi, yaxşı ingiliscə danışa bilmə bacarıqlarının inkişaf etdirilməsini istəyən valideynlər həmin vəsaitlərdən kifayət qədər çətinlik çəkmiş olur və bunun üçün müəyyən kurslara müraciət etmiş olur. Bugün biz isə sizə o şansı təqdim edirik. Siz artıq onlayn dərslərimiz sayəsində ingilis dili qrammatikasını gördüyünüz şəkildə bütün qaydaları, hətta zaman şəkilçilərinə, zaman qaydalarına qədər öyrənmiş olacaqsınız və danışığınızı inkişaf etdirmiş olacaqsınız əziz balacalar. Eyni zamanda sərbəst cümlə qurmağı, sərbəst fikir ifadə etməyi, bütün qrammatik qaydaları əzbərindən tətbiq edə biləcək şəkildə, mükəmməl şəkildə öyrənməyi və ingilis əlifbasının hər bir sillərini, ingilis qrammatikasının hər bir sillərini sizin yaşınıza uyğun şəkildə bələd olmuş olacaqsınız. Beləliklə, səbirsizliklə dərslərimizi gözləməyinizi arzu edirik. Xərclərinizi, təkliflərinizi, iradlarınızı gözləyirik və kanalımızda daha çox insanın istifadə etməsi üçün ətrafınızdakı insanlara tövsiyə etməyinizi də sizdən rica edirik. Dərslərimizdə görüşmək diləyilə dostlar. Bugünlük bu qədər. Hələlik.